Azərbaycan və Çexiya strateji tərəfdaşlıq əlaqələrini dərinləşdirir. Prezident İlham Əliyevin Çexiyanın baş naziri Andrey Babişlə görüşündə enerji təhlükəsizliyi və müdafiə sənayesi sahəsində əməkdaşlıq prioritet istiqamətlər kimi qeyd olunub. Bildirilib ki, Çexiyanın neft idxalının 42% məhz Azərbaycanın payına düşür. Hazırda isə rəsmi Praqa Bakı ilə uzun müddətli qaz tədarükü və hərbi məhsulların birgə istehsalı ilə bağlı ciddi danışıqlar aparır. Çexiyanın baş naziri Andrey Babişin rəsmi qarşılanma mərasimi olub. Prezident İlham Əliyevin Çexiyanın baş naziri Andrey Babişlə təkbətək və geniş tərkibdə görüşü keçirilib. Liderləri mətbuata bəyanatlarla çıxış ediblər. Prezident İlham Əliyev vurğulayıb ki, ticarət dövriyyəmiz əhəmiyyətli dərəcədə artıb və 800 milyon dollardan çoxdur. Burada əsasən Azərbaycan neftinin ixracı gözə dəyir. Ona görə biz ticarət dövriyyəsinin daha tarazlı olmasını və strukturun təkmilləşdirilməsini arzulayırıq. Azərbaycan nefti Çexiyanın enerji balansında önəmli yer tutur. Ölkələrimiz arasında digər önəmli əməkdaşlıq sahəsi müdafiə sənayesi ilə bağlıdır. Burada da uzun müddət ərzində uğurlu əməkdaşlıq aparılır deyə dövlət başçısı qeyd edib. Biz Çexiyadan bir çox hərbi təyinatlı məhsullar alırıq və indiki mərhələdə birgə istehsalla bağlı konkret layihələr üzərində danışıqlar gedir. Əminəm ki, bu sahədə çox geniş miqyaslı olacaq. Çünki Azərbaycan öz müdafiə potensialını o cümlədən yerli istehsal hesabına təmin edir və gələcəkdə bu sahədə böyük təcrübəsi olan Çexiya kimi ölkələrlə bizim müştərək işlərimiz xüsusi önəm daşıyır. Bugün bir çox digər sahələr ətrafında fikir mübadiləsi aparıldı. Hökumətlər arası komissiyanın tezliklə tədbir keçirilməsi, yenidən görüşməsi ilə bağlı fikir mübadiləsi aparılmışdır. Yəni, bugün bir daha Çexiya-Azərbaycan dostluğu, əməkdaşlığı öz təsdiqini tapır və bizim qarşımızda çox gözəl perspektivlər açılır. Prezident İlham Əliyev həmçinin qeyd edib ki, bugün Azərbaycan qazı 16 ölkəyə ixrac edilir və onlardan 10 ölkə Avropa İttifaqının üzvüdür. O cümlədən Azərbaycan Çexiyaya qonşu olan ölkələrə təbii qazı ixrac edir. Çexiyanın baş naziri Andrey Babiş isə bildirib ki, Avropada yalnız 2 qaz təchizatçısının olması ölkəsi üçün yaxşı deyil. Azərbaycan Çex Respublikasının strateji tərəfdaşıdır. Buna görə məmnunam ki, münasibətlərimiz də dostluğa söykənir. Aydındır ki, Azərbaycan dünyanın diqqət mərkəzindədir. Bugün keçirdiyimiz görüş çox xüsusi oldu. Əlbəttə, Avropa bugün enerji haqqında danışır. Azərbaycan Çex Respublikasında ən iri neft təchizatçısıdır. İdxal edilən neftin 42% Azərbaycandan daxil olur. Cənab Prezident, biz bura ÇES adlanan yarıdövlət şirkətimizlə gəlmişik və o, buradan qaz təchizatı ilə bağlı müqavilə imzalamaq istəyir. Siz əsasən hasilatı artıracaqsınız. ÇES şirkətinin baş icraçı direktoru buradadır. O, ən iri qaz paylayıcı şirkətlərdən biri olan ÇES ilə qaz təchizatı haqqında sizinlə uzun müddətli müqaviləni gələcəkdə imzalasa, təbii ki, çox məmnun olardı. Çexiyanın baş naziri həmçinin deyib ki, Bakı metropoliteni ilə müqavilənin imzalanmasında çox böyük marağımız var. Şirkətlərimiz birgə müəssisə qurmaq, Azərbaycanda istehsalata başlamaq, elm və tədqiqata sərmayə yatırmaq, universitetlərinizlə əməkdaşlıq etmək və təbii ki, sizin insanlarınızla işləməyə hazırdır deyə Andrey Babiş vurğulayıb. Daha sonra Prezident İlham Əliyevin adından Çexiyanın baş naziri Andrey Babişin şərəfinə rəsmi lanş verilib.